Aleyküm selam ve rahmetullah. Kardeş çok maraqlı ve önemli bir sual verir. O sual da namazda səhvləri necə düzeltmək lazımdır? Namazda səhvləri düzeltməyin forması barəsində soruşur. Çok önemli sualdır. Çünkü bu barədə çok hatalar edirlər. Ve əksər kardeşler elə zənn edirlər ki, namazda səhvlər düzələndə əsas götürülən meyar ayaq barmaqlarının uclarıdır. Əksər qardaşlar belə zənn edir və bu xətadır. Namazda səhvlər düzələrkən əsas meyar davamlar götürülür. Yəni ayağın önü yox, arxası götürülür. Çünki ayaqda əsas olan ayağın arxa hissəsidir, hansı ki insanın bədəni onun üzərində durur. Amma qaldı ki, insanın barmaqları, ayağının ucu, elə insanda var ki, ayağı böyüdür, eləsi var balacadır, birinin ayağı uzundur. Əgər biz namazda səhvləri ayağın ucuna görə təmizimləsək, o zaman səhvlər düz olmayacaq. Birinin siləsi biraz qabaqda, birininki arxada olacaq. Aydındır. Və bu sual, yəni, alimlərdən bəzilərinə verilib. O cümlədən də Şeyx İbn Hüseyminə və Şeyx Rahimahullah da necə ki mən indi sualı cavablandırdım, eyni ilə bu formada cavablandırır. Və doğrusunu Allah bilir.